Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Təsdiqlənməmiş məlumatlara görə, İsrail yanvarın 29-una keçən gecə İrana qarşı hərbi xüsusi əməliyyata başlayıb. Ahar az xəbər verir ki, bunu Əl Ərəbiyyə telekanalı məlumat yayıb. İsrail mediası İran daxilində əməliyyat barədə məlumat yayıb və onun vaxtını MKİ rəhbərinin Təl Əvivə səfəri ilə əlaqələndirib. Telekanal bildirib. İsrail tərəfi İrana qarşı hərbi əməliyyatla bağlı rəsmi açıqlama verməyib. Kanalın məlumatına görə, İsrail puaları Təbrizdəki dron zavodu, İsfahanda hərbi müəssisə və mallardakı sursat ambarına zərbələr indirib.